gözəl, qəşəng bir musiqi ilə başladı bu şənbə səhərimizə və buna görə dərin təşəkkürlərimizi bildirmək istəyirik. Mehriban Dostlar Ansamblının bütün müşahidçilərinə, musiqiçilərinə, təbii ki, başda ansamblın bədii rəhbəri Anar Miftullayev olmaq şərti ilə. Bəli, bugün həqiqətən gözəl bir şənbə səhəridir, çünki gözəl, dəyərli, görkəmli, belə deyək, bir sənətkarımızın ad gününü qeyd edəcəyik. Hansı ki, həmin sənətkarın, həmin aktyorun, həmin xalq artistinin adı gələndə uşaqdan böyüyə hamının üzündə bir təbəssüm yaranır, sözsüz ki. Təbii ki, söhbət xalq artisti, hamının sevimlisi Arif Quliyevdən gedir, Arif müəllim. Şənbə səhəri saat 7-də buradadır. Sağ ol, sağ ol. Sabahınız xeyir. Yarınlar.